Abşeron rayonunun Məmmədli qəsəbəsində yanğın baş verib. Nazirlikdən verilən məlumata görə Abşeron rayonunun Məmmədli kəndində çox mərtəbəli yaşayış binasında mənzildə yanğın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq xilasetmə qüvvələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir. Əlavə məlumat veriləcək.